Salam, kanalıma hoş geldiniz. Bugünkü videoda Unibank tətbiqində qeydiyyatdan keçməyi göstərəcəm. Bunun üçün tətbiqi telefonumuza yükləyirik. Daha sonra tətbiqə daxil oluruq. Açılan pəncərədə birinci xanada ölkə kodu seçilir, ikinci boş xanada isə mobil telefon nömrəsi yazılır. Məsələn, ölkə kodu seçildiyi üçün bu sitədə isə 50, 55, 70, 77 kimi nömrələr daxil olunmalıdır. Daha sonra açılan pəncərədə şəxsi məlumatlarımızı doldururuq. Adımızı, soyadımızı, ata adımızı, cinsimizi seçirik. Mail ünvanı istəyə bağlıdır. İstəsəniz mail ünvanı da daxil edə bilərsiniz. Lap aşağı hissədə isə məxfi söz yazılan bir bölmə var. Oraya isə hər hansı bir məxfi söz yaza bilərsiniz. Ad da ola bilər, bu soyad da ola bilər və yaxud da istənilən bir ləqəb də ola bilər. Mail xanasının aşağı hissəsində doğum tarixi seçilir. Lap aşağı hissədə bayaq dediyim kimi məxfi söz qeyd olunmalıdır. Hansı xanalarda ulduz işarəsi varsa, o xanalar mütləq doldurulmalıdır. Xanalar doldurulduqdan sonra davam etdirməsi çıxılır. Növbəti mərhələdə daxil etdiyimiz mobil nömrəyə bir dəfəlik kod göndərilir və həmin kodu bu boş xanaya daxil edirik. Məxfi sözü unutmamağınız tövsiyə olunur. Buradakı kod isə bir dəfəlik koddur, sadəcə bir dəfə istifadə olunur. Daha sonra şifrə yazılmalıdır boş xanalara. Birinci hissədə şifrənizi daxil edirsiniz, ikinci hissədə həmin şifrəni təkrar edən daxil edirsiniz və davam etdirməsi sıxılır. Şifrələrin tələbi ondan ibarətdir ki, minimum 8 simvol ingilis hərfləri ilə böyük hərf və rəqəm daxil olmaqla şifrəni təyin edə bilərsiniz. Bu şifrəni də unutmamağınız tövsiyə olunur. Daha sonra davam etdirməsi sıxılır və son mərhələdə proqrama 4 rəqəmli kod təyin edilir. Hansı ki, bu sırf tətbiqə daxil olduqda istifadə olunan koddur. Bu hissədə istəsəniz barmaq izini də aktivləşdirə bilərsiniz. Növbəti mərhələdə addımlamaq üçün olan proqramı aktivləşdirməyimizi istəyir. Bununla biz proqramda iştirak edirik və əlavə bonuslar qazanırıq. Addımlamaqla qazandığımız bonusları müxtəlif hədiyyələrə dəyişirik. Bu proqramla yanaşı əlavə Play Market'dən Google Fit proqramını da yükləmək lazımdır. Bu proqramla bərabər paralel işləməsi məsləhət görülür. Bu tətbiqə bu cihazın məkanına daxil olmaq icazəsi verilsin. Tətbiqdən istifadə edərkən fiziki fəaliyyətinizə daxil olmasına icazə verilsin, icazə verin. Burada qeyd olunur ki, bu proqram aktiv deyil. Aktivləşdirmək üçün iştirak et düyməsinə basın. İştirak et düyməsinə basırıq. Daha sonra hər hansı bir mail ünvanına qoşulmağımızı istəyir bizdən. Telefonunuzdakı aktiv e-mailə qoşulursunuz. Davam edirik. Və bu hissədə gördüyünüz kimi addımlar qeyd olunur. Bu hissədən hədəfləri tənzimləyə bilərsiniz. Bu hissədə reytinqdən addımlayan insanların addımlarını görə bilərsiniz. Özünüzə gündəlik hədəf təyin edə bilərsiniz. Bu hissədə bonuslar əks olunur. Gündəlik hədəf 10.000 təklif olunur. Sitəyə uyğun dəyişə bilərsiniz. Belə dostlar, qeydiyyatla bağlı bu qədər. Əlavə bu proqram haqqında video çəksəm, yenə sizlərlə paylaşacağım. Bu proqramda bir çox şey haqqında danışmaq olar. Bu hissədən kartlar hesablar, ödəmələr, pul götürmələri, pul göndərmələr. Bir sürü də bu tətbiq haqqında hələ videolar çəkiləcəkdir. Odur ki, izləmədə qalın, növbəti videolarımdan xəbərdar olun. Sağ olun, salamat qalın.